Azərbaycanda dövlət büdcəsinə yenidən baxılması ilə bağlı müzakirələr davam edir. Ekspertlərin fikrincə, yaxın aylarda büdcəyə düzəlişlər edilə bilər və bu dəyişikliklər bir çox vətəndaşı maraqlandıran sahələri əhatə edə bilər. İqtisadçı Natiq Cəfərli bildirib ki, ölkədə adətən may və iyun aylarında büdcəyə əlavələr və dəyişikliklər edilməsi praktikası mövcuddur. Onun sözlərinə görə bu ildə oxşar proses gözlənilir və müvafiq qanun layihəsi yaxın vaxtlarda parlamentə təqdim oluna bilər. Müzakirə olunan əsas məsələlərdən biri sosial xərclərin artırılmasıdır. Buraya əmək haqları, pensiyalar və digər sosial ödəyişlər daxildir. Ekspert qeyd edir ki, əvvəlki illərdə minimum əmək haqqının hər il artırılması ilə bağlı təkliflər səsləndirilib. Lakin bu il hələlik belə bir artım baş verməyib. Bu səbəbdən yaxın dövrdə minimum əmək haqqı və minimum pensiya ilə bağlı yeni qərarların qəbul olunması ehtimalı yüksək qiymətləndirilir. Onun fikrincə mümkün artım səviyyəsi təxminən ondan 15%-ə qədər ola bilər. Bu isə o deməkdir ki, sosial təminat alan vətəndaşların gəlirlərində müəyyən artım baş verə bilər. Digər diqqət çəkən məqamlardan biri isə neft qiymətləri ilə bağlıdır. Bildirilir ki, 2026-cı il dövlət büdcəsində neftin qiyməti bir barel üçün $65 səviyyəsində nəzərdə tutulub. Lakin hazırda dünya bazarında azerilik markalı xam neftin qiyməti bundan xeyli yüksəkdir və $100 keçdiyi qeyd olunur. Bu vəziyyət isə dövlət büdcəsinin gəlirlərinə müsbət təsir göstərə bilər. Ekspertlər hesab edir ki, neft qiymətlərinin yüksək olması əlavə maliyyə imkanları yaradır və bu da sosial xərclərin artırılması üçün şərait formalaşdırır. Bununla yanaşı, yekun qərarlar rəsmi qurumların təsdiqindən sonra məlum olacaq. Hazırda isə bütün bu məsələlər müzakirə mərhələsindədir və konkret qərar qəbul olunmayıb. Vətəndaşlar isə mümkün artımlarla bağlı rəsmi açıqlamaları gözləyir. Mövzu ilə bağlı yeniliklər olduqca sizə təqdim edəcəyik.